Salamu aleykum. Hardayam. Hökməli Qobiyondan da yolu var. Hökmə dairəsindən de yolu var. Yeri çok güzel. Mekkolundayım. Hökmə dairəsinin yanında değil mi? Mekkolunu tanımayanlar için. Bir tane bakın. 2 mertəbə kupçalayıb çıxıb bir tane. 4-5 otaq olub 4 otaq kimi geliyiblər. Zalı böyüdüblər de. İsteyen olsa yine 5 otaq kimi istifadə edə bilər. Burada kombi otağı da alazı. Kombisi yalı. Her şey var da. Ev kurqoboy her yanı cüddaşdır. Gözəl də həyəti var. Ən az kupçalı, yol dayanacağı da yaxında, suyun pası, qaz, işıq, hamısı var. Mərkəzi kanalizasiya, burada nə istəsən tapa bilərsən. Evin təmiri ideal təmirdir. Baxın, elə qapısından bilinir ki, yağlı qapı deyil, 1000 manat yaxın qapıların. Koridor sistemlidir. Baxın, təmiri. Təmiri özüdür. Bir dənə gəbə zala var, görünən boyda zala var. Burada iki otaq olub. Bölüb bir otaq eləyib, böyük zal çıxardıblar. Bir dənə təmirə bax, heç nə demir. Bir dənə bax. Gördün təmiri. Həqiqətən burada toy eləmək olur. Çox genişdir, həqiqətən də. Kombisi hal-hazırda işləyə vəziyyətdədir. Qiyməti də çox yaxşı qiymətədir. Qiymətini də deyəcəm, amma niyə? İkinci mərtəbəyə çəkil sonra. İkinci yer tanış olaq. Bak, gəldi burada. Yani burada man salonu elimizde çok ideal təmirdir. Yani her şey var. Aksesuarlar hamısı yaxşısından koyulub. Mətbəx de özüdür. Həqiqətən baxın. Mətbəx mebeli yaxşılardandır. Mətbəx de çok güzeldir. Pəncərəsi öz həyətinə baxır. Pəncərələrin raşetkaları var. Çıxıq ikinci mərtəbədən tanış olaq. Manuel betondur. Taxta deyil de, manhaç beton. Bildiğin manhaç beton. Buradan kalktık. İkinci mertəbiyyə. Burada otaqlara paylanır. Bir tane burada yatak otağımızdır. Bunun da ölçüsü yaxşıdır. Lampiskalar biraz ucuzdan koyuyor. Biraz görsə ev işıltılı görsənə. Buradan geldi. Bir tane de burada böyük yatak otağımızdır. Həqiqətən ölçülər çok yaxşıdır. Yani təmir də qəşəng təmiri var. Qiyməti əsas məsələ. Qiymət neçəyədir? O buradan da gəldi. Bir dənə də burada yuxarıda zalımız var. İndi bunlar yataq otağı kimi istifadə edib. Qiyməti 78.500 manatdır. Real puldan gəlsin. Evin üstünə endirim də eləmək olar. Valla yerinə görə 2 mərtəbə sənədi kupça olmağına görə 4-5 otaq olub. 4 otaq eliblər. Valla çox gözəl qiymətdir. Əlaqə saxlayın inşallah yoluna qalın. Sağ olun.